Və məsələn, qardaş da zəng eləyir, sualı cavab verəcək, fəqət mən istəyirəm ki, sən başa düşəsən ki, mən nəyi qəsd edirəm, hələ özün öz cavabı tapacaqsan. Məsələn, biri gəlir, deyir ki, qardaş, 2 həftədir deyir, yata bilmirəm. Dur, nə olur, niyə yata bilmirsən? Deyir ki, şübhəyə düşmüşəm. Nə şübhədir? Qardaş, biri mənə sual verdi ki, Fatimənin qəbri hardadır? Mən də qalmışam belə hardadır. İndi fikirdir. Yaxşı, mən sual verirəm. Xədicənin qəbri hardadır? Hardadır Xədicənin qəbri? Xədicə olmasın, Peyğəmbər sallallahu əleyhi və səlləmin ən məşhur sahabələri və ən məşhur əhl-i beytindən 100 nəfərin adını çəkəcəm, heç birinin qəbri bilmirəm. Fatimədə niyə yapışmışsan? Bunu bu qəsdi var, hiləgərin qəsdi var və sən də onun şeyini bilmirsən. Onlar həmişə istəyirlər əhl-i beyti yekiləsinlər və ayırsınlar hamıdan. Fatimənin qəbri hardadır, mən nə bilim hardadır. Niyə itib, mən nə bilim niyə itib. Fatimə də təkcə qəbri itən. Musa Peyğəmbərin qəbri hardadır. Muhammed sallallahu aleyhi ve sellemden başka 124 min peygamber hansının qəbri hardadır? Kim deyər? O yevrilərdir. Kim deyər? Bilirsiniz? Fatimədə niyə yapışmışsan? Başa düşdünüz mənim cavabımı? İndi bu da bu. Yox, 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 yəni bunun qəsdi var. Da bilmirik ki, bu sual verməyin özü avamlıqlıyır. Fəqət problem qardaşlardır ki, onu tuta bilmir iyiləsini. Bu nə sualdır? Mən nə bilim qəbri hardadır?